Birləşmiş Ştatlar qoşunlarının bir hissəsi Suriyanın şimalından İraqa keçərkən Kürd əhalisi geri çəkilən qüvvələrə kartof atıb və təhqirlər yağdırıb. Bəziləri isə get Amerika yalancısı deyə bağırıb. Donald Trump Ağ Evdə əskərlərin çıxarılmasını müdafiə edib. Həm demokratlar, həm də respublikaçılar bu addımı Birləşmiş Ştatların uzun müddət müttəfiqi olan kürdləri tərk edərək, türklərin onları qırmasına imkan verdiyi üçün tənqid edib. Biz kürdlərlə işləyirik. Kürdlərlə münasibətimiz yaxşıdır. Amma biz kürdləri qorumağa söz verməmişik. Biz onlarla birlikdə 3-4 il döyüşmüşük. Amma biz heç vaxt onları ömrü boyu qoruyacağımıza söz verməmişik. Kongresin bir çox üzvü Birləşmiş Ştatların Suriyadan gözlənilmədən çıxmasının Amerikanın bir müttəfiq kimi etibarına zərbə vurduğunu deyir. Təhlilçilər də bu fikirlə razıdır. Səudiyyə Ərəbistanından tutmuş İsrailə, Yordaniyaya qədər bölgədə bir çoxları Birləşmiş Ştatların İslam dövlətini hərbi cəhətdən məğlub etmək üçün cəbhə bölgəsində döyüşən kürdlərə münasibətdə hərəkətlərini yaxından izləyir və bundan böyük bir nəticə çıxararaq deyir. Baxın, Amerika bəlkə də bundan sonra etibar edə bilməyəcəyini bilməyəcəyir. Digərləri isə Birləşmiş Ştatların geri çəkilməsindən Rusiyanın faydalandığını deyir. If the US withdraws troops, ABŞ qoşunlarını çıxararsa və yaxın şərqdəki nüfuzunu azaldarsa, şübhəsiz ki, kimsə bundan istifadə edəcək. Bu ilk növbədə xarici siyasəti yenidən bərpa edən Rusiya və xüsusilə də yaxın şərqdə nüfuzunu artırmaq istəyən Putin olacaq. Putin, particularly in the Middle East, that's taking advantage of it. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Suriya ilə bağlı atılacaq növbəti addımları müzakirə etmək üçün Çərşənbə günü Soçida Rusiya Prezidenti Putin ilə görüşüb. Türkiyə və Rusiya son aylar yaxından əməkdaşlıq edir. Türkiyənin iyul ayında Rusiyanın S-400 raket sistemini alması Vaşinqton tərəfindən qəzəblə qarşılanıb və Birləşmiş Ştatların Ankaraya qarşı sanksiyalar perspektivini artırıb.